Salam əziz izləyicilərimiz, mən psixoloq Məmmədov Aytəkin. Bugünkü mövzumuz assosiasiya sindromu və yaxud da krizidir. Mövzumuza keçmədən öncə kanalımıza abunə olmağı sizdən rica edirəm. Mövzumuz çox maraqlıdır. 30 yaş sindromu nədir? Qadınlar və kişilərdə necə təzahür edir? Hər birini videomuzdan öyrənə bilərsiniz. Bu yaş dövründə olan insanlar tutduqları mövqeyini bəyənmirlər, uğursuzluq yaşamaqdan qorxurlar və nə isə edə biləcəklərinə inanmırlar. Təbii ki, bu hər 30 yaşı olan insana aid etmək olmaz. Həyatında nizamı olmayan və 30 yaşına qədər istədiyi nailiyyətləri əldə edə bilməyən şəxslərə aiddir bu. 30 yaş sindromunda şəxslərdə doğru qərar qəbul edib etmədiyi, məqsədlərinə çatıb çatmadığı, hansı arzularını həyata keçirdiyini, indi nə qədər nələr yaşadığı haqqında düşüncələri olur və şəxslərin gələcək həyatlarının necə olacağını, bu istədiklərinə çata biləcəkləri haqqında çoxlu fikirlər olur. Həyat şəraitində nizam olmayan insanlarda daha çox düşünürlər ki, bu işdə başqa bir işdə olsaydım uğurlu ola bilərdimmi və yaxud da başqa bir xanımla və yaxud da başqa bir kişi ilə ailə qursaydım daha uğurlu bir nəticəm olardımı, daha fərqli olardımı kimi düşüncələr olur. Əsasən bu yaş dönəmlərində daha çox kişilərdə özünü təsdiq problemi ilə özünü göstərir, hansı ki qadınlar tərəfindən təsdiq qazanmaq və müxtəlif yeni tanışıqlar yaşanılması bu yaş dövrünə təzahür edilir. Eyniliklə qadınlarda da onlar istədiyi diqqət və qayğını yoldaş tərəfindən almayanda, başqa bir kəsdən diqqət və qayğı görəndə istər-istəməz bir xəyanət halının yaşanması qaçılmaz olur. 30 yaş sindromu nə üçün yaranır? 30 yaş sindromu yuxusuzluq halı, uğursuzluq yaşamaq kimi düşüncələr, həmçinin təşviş, depressiya, yorğunluq kimi özünü göstərir. Qadınlar və kişilərdə bu tamamilə fərqli yansıyır. Qadınlarda daha çox ailə həyatı və vizual görünüşlərinə qarşı yönəlmiş bir narahatlıq olur. Yəni, misal üçün, qadın 30 yaşına qədər ailə qurmayıbsa və yaxud da ailə qurubsa, övladı yoxdursa, cəmiyyət tərəfindən təzyiqə məruz qalır. Yəni, 30 yaşın var, sən ailə qurmalıydın və yaxud da 30 yaşın var, nə vaxt ana olacaqsan kimi suallara məruz qalırlar və bu suallar onlarda daha da gərgin bir halın yaranmasına gətirir, çıxardır. Həyatda hər şeyi gecikdiklərini düşünürlər və əldə edə bilməyəcəklərini, ömürlərinin yarısını yaşadıqları kimi bir düşüncəyə qatılırlar və eyniliklə həmən bu düşüncələr onda stres halı, gərginlik, aqressivlik və tələbatlarının ödənilməməsi də bununla bərabərində gəlir. Qadınlar bu yaş dönəmlərində daha çox cərrahə əməliyyatlara müraciət edirlər. Öz görünüşlərində dəyişiklik olunması və öz görkəmlərinin dəyişməsi onların özgüvəninə müsbət təsir edir və ətrafdan gələn tənqidlərin qəbul olunmaması onların cərrahi əməliyyata getməsinə sövq edirlər. Bəzən olur ki, hətta bu cərrahi əməliyyatlara görə də tənqid olunurlar ki, sənin bu yaş dönəmində başqa marağın olmalı idi, özünlə deyil, ailənlə daha çox məşğul olmalı idin kimi fikirlərə məruz qalırlar. Kişilərdə isə bu tamamilə əksidir, yəni iş həyatında. 30 yaşında olan şəxslərin iş həyatı normal deyilsə, daha çox cəmiyyət tərəfindən nə zaman normal bir iş tapacaqsan və yaxud da nə zaman normal bir sənin işin olacaq kimi cümlələrə məruz qalırlar. Təbii ki, kişi əgər ailəlidirsə, ailə daxili konfliktlərə gətirir, çıxardır ki, statistikaya biz baxsaq, 30-lu yaşlarda daha çox konfliktlərin yarandığı və boşanmaların olduğunu görə bilərik. Kişi həmçinin subaydırsa, 30 yaşa qədər nə iş həyatı və yaxud da ailə həyatının olmaması onun cəmiyyət tərəfindən daha da çox təzyiqlərə məruz qalmasına, özgüvəninin aşağı olmasına gətirir, çıxardır. Bu yaş sindromunu yaşayan insanlara psixoloji konsultasiyalar necə təsir edir? Təbii ki, müsbət təsir edir, özgüvən artır, müəyyən hədəf planlamaları formalaşır və beləliklə onların həyatında müəyyən dərəcədə yaxşı dəyişikliklər baş verir. Əgər sizdə də belə bir problem varsa, psixologa müraciət etməyinizi tövsiyə edirəm. Diqqətiniz üçün təşəkkürlər. Gələn görüşlərə dək.